Bağışlayın, mərhəman Allahın adı ilə. Hər vaxtınız xeyir izləcilər. Haqq qotor verişi yenidən sizin görüşünüzə gəlib, bir-birinə maraqlı mövzularla inanırıq ki, diqqətinizi cəlb edirik. Belədirsə YouTube və Facebook səhifəsindən verişlərimizi bəyənin, paylaşın. İslam maariflənməsində və bizə əlbəttə ki, dəstəyiniz böyük rol oyna bilər bizim üçün əlbəttəcə. Bugünkü mövzumuz ilahi qanunların bəşəriyyət üçün əhəmiyyəti haqqında müzakirə aparacağıq və oza bağlı verişimizə Süngercimə məscidinin axundui ilahiyatçı Hacı Gulağa İsmailovu dəvət etmişik. Hacı xoş gəlmisiniz. Xoşdur. Sizə çətin təşrifləbiz gəldiniz. İlahi qanunların bəşəriyyət üçün əhəmiyyəti haqqında inşallah müzakirə aparacız. E, İ, ilk son belə olacaq ki, Hacı nə üçün bəşəriyyət ilahi qanunlara tabe olmalıdır? Əuzubillahi minəşeytanirracim. Bismillahirrahmanirrahim. Vaşlan və mərhəmân Allahın adı ilə. Əziz aziz dəyərlisizlərlə salamlayıram. Kiçik və gözəl mövzudur. İlahi qanunların əhəmiyyəti insan həyatında çox ə, zərurudur. Çünki insanı bəşəri yaradan Xaliq onun qanunlarında hər kəsdən gözəl bilir. Allah təala Qurani-Kərimdə də, mübarəklərində də buyurur. Əl-Əyyəl, mən xalıq və huval-Latifül-Xabir. Öz yarattığını ondan başqa Kim daha yaxşı tanıya bilər? O hər bir şeyin incəliyinə qədər bilən bir xaliktir, yaradandır. Yəni insanı yoxdan xaliq edən, ona görən göz, eşidən qulaq, danışan dil verən Allah onun son nəyi xeyirnədir, nəyi zərərnədir, hər kəsdən daha yaxşı, daha gözəl bildiyi üçün insanın bu həyatda xoşbəxt həyat sürməsi üçün və axirətdə əbədi səadətə qovuşması üçün qanunlar qoyub. Təbii ki, Biz bir Allah Taala insanı xalq etməzdən öncə mələkləri xalq etdi. Onlara ağıl verdi, şəhvət vermədi. Ondan sonra insanı xalq etdi. Ona həm ağıl verdi, həm şəhvət verdi. Sonra heyvanat alamını xalq etdi. Ona şəhvət verdi, ağıl vermədi. Nə deyə insan sənin sağında mələk, solunda isə heyvanat dayanır. Ağac sənə verdiyim bu ağıldan istifadə etməzsənsə, yəni şəhvətini, göz şəhvətin sənə göz yelərsə ə solunda dayanan heyvanat aləminə qoşularsan. Yox, ağlın şəfəətini idarə edərsə, o zaman mələkdən də üstün olarsan. Yəni insana Allah Taala bu xüsusiyyəti verərir. Yəni eynisən səndə həm ağl var, həm şəfəət var. Əgər bu şəfəətinə qalib gələrsənsə, mələkdən də üstün bir varlıq çevrilərsən. Ə, və eyni zamanda əgər sənin bu ağlın fayda verməssə şahfətinin ağlına yüz gələrsə yaranmış heyvandan da aşağı düşə bilərsən. Təbii ki, insan ağlı insanın təkamülə, kamilliyə zirvəsinə çatması üçün Allahın insana bəxş etdiyi ən böyük nemət ağl növbətidir. Və ağl niməti ilə Allah Taala insanı ən şərəfli bir varlıq olaraq xəliq etdi və onu bu cür səciyyə eləndirdi və onu yaratarkən özünə əhsən dedi. Fə təbāraka Allahu əhsanur xaliqin dedi. Mübarək olsun, əhsan olsun, afərin, ən gözəl yaradan Allah buyurdu. Yəni insanda ağl niməti ən böyük nimətlərdəndir. Təbii ki, bu ağl niməti də bilir ki, hər bir insan ə, nədənsə narazıdır. İnsan həyatına baxanda Hər kəs hər bir şeydən narazıdır. Görsən, biri ailəsindən narazıdır, biri övladından narazıdır, biri yaşadığı həyat tərzindən narazıdır. Amma insanlara baxsa görərək ki, hamı bir şey var ki, hamon razıdır. Hamı ağlından razıdır. Ən böyük problem də bəşəriyyətin ə, ən böyük problemi də hər kəs öz ağlından razı olmasıdır. Allah Taala da bu ağlın idarə olunması üçün qanunlar tətbiq etdi, peyğəmbərlər göndərdi, səmavi kitablar göndərdi ki, İnsan bu ağıl ə, ilahi bu ağılı sənə bəxş edən Allahın qanunları çərçivəsində gedərsə ə, haqqa çatar, həqiqətə çatar. Çünki yer üzərində nə qədər insan varsa, o qədər düşüncə, o qədər fikir var. Ə, bu fikirləri bir yerə toplamaq üçün, ə, bu fikirləri bir ə, cərəyan üzərində aparmaq üçün Allah Tala qanunlar qoyub yoxsa hər öz ağlına uyğun hərəkət edərsə, bu öz başına öz başına silah gətirib çıxarar. Allah Taala bu verdiyi ən e, kamil e, nemət olan ağılı idarə etmək üçün qanunlar qoydu və peyğəmbərlər göndərdi. Və bu peyğəmbərlər görürük insanda dinimizin əsas prinsipləri 3 sütun üzərində dayanır. İmandır, əməldir, bir də əxlaqdır. İman dedikdə işte, bura üsul etdi nəzərdə tutulur beş usulətinin prinsipi nəzərdə tutulur. Təvhiddir, ədildir, imamətdir, nübbətdir, məaddir. Əməl dedikdə isə fəruiddənin 10 bəndi bura daxildir. Əxlaq dedikdə isə gözəl əxlaq insanın <coughs> davranışı, mənəfəti deməkdir. Yəni İslam deyə bunların hər birinin üçün dinin sütunları qərar verdi. Və bu işləri icra etmək üçün bəzən görürsən ki, insanın ağılı dərk etmədi işlərdə qəlbinə müraciət edir. Əgər insan ağlı, qəlbinə, yəni imanına müraciət etməsə, bəzən insan bir məsələləri dərk etməkdə aciz qalar. Və eyni zamanda iman da ağl nemətinə müraciət edir. İmanın artması üçün insan ağlına, təfəkkürünə müraciət edir. Bunlar ikisinin, yəni İslam dini gəlir. Allah qanunları İman Allah ağlı tarazlaşdırır. Yəni bunların müştərək işləməsini təmin edir. Əgər insan imansız iman olmazsa, təkcə ağlla bir şey dərk etmək istəyərsə, təbii ki, əsas məqsədə çata bilməz. İman insanın ağlı o imanın səsinə dinləməlidir. Bəzən görürsən ki, insan hər hansı bir məsələni ağlla təhlil etmək istəyəndə, ora iman qatısı qatmasa, onu dərk edə bilmir xüsusən Allahın Allah haqqında və yaxud da hər hansı bir məsələni biz oxuyuruq. Allah təala Quran-ı Kərimdə buyurur. Hər kəs Allah yolunda bir sədaqə verərsə, bir yaxşılıq edərsə, Allah onu 10 on mislində artırar. Ən azı 10 mislində artırar. Və yaxud da malınızdan verin çoxalsın. Bu insan ağlı ilə götürəndə maldan verəndə əslində mal azalır. Amma biz buna imanımızı qatanda görürüşi Allah Teala buna zəmanət verir. Ki, əgər Allah yolundadır, Allahı sevar ayı, Allah rızası üçün malından xərcləyirsənsə 1 manat verirsənsə onun müqabilində Allah ən azı 10 bərad mislin verər, çox isə 700 qədərində Allah Teala artırar. Görür bu məsələlərdə bəzi-bəzərlər var ki, bir çox xüsusən inancla, əqide ilə bağlı məsələlər var ki, orada ağlla iman bircən hərəkət etməsi həqiqi məqsədə çata bilməz. Və peyğəmbərlərin də göndərilmədə Allahın qanunlarını insanlara çatdırmaq da məqsəd odur ki, insan ağlı qəlbi ilə hərəkət etsin və qəlbdə ağla müraciət etsin. Son cin insan Allah təala mömin şəxslərin sifətini sayan zaman buyurur. Mömin şəxslər o şəxslərdir ki, Allahı oturan halda da, duran halda da, uzanan halda da zikr edərlər. Allahın yaratdıqları haqqında təfəkkür edərlər, fikirləşərlər. Elə pak və müqəddəs olan Rəbbim sənəsa, bu kainatı əbəsiyə yaratmamısan. Ağılı ilə fikirləşirsən. Yəni ən böyük zikr insanın ağılı ilə təfəkkür etməsi də Allahın yaratdıqları haqqında düşünüb Allahın əzəmətini dərk etməsidir. İnsan bunu ağılı ilə təfəkkür edir və bu onun imanını artırır. Allah Tala digər bir mübarək ayədə buyurur: "Mümin şəxslər o şəxslərdir ki, Allahın adı çəkiləndə onların qəlbi titrəyər. Onlara Allahın ayətləri, yəni Quran ayətləri oxunanda, Allahın bir nişanəsini, möcüzəsini görəndə imanları artar." Yəni ağl imanın artmasına səbəb olan bir amildir və eyni zamanda iman da ağlın dərçidə bilməyəcəyi məsələləri dərk etməkdə kömək edici bir qüvvədir. Onun dini insanın Allahın qanunlarına tabe olması zəruriyyətdən ibarətdir ki, insan bilməlidir ki, məni yaradan Allah mənim xeyrimə və zərərimə olduğunu hər kəsdən gözəl bilir, hər kəsdən yaxşı bilir və bunun üçün də səmaya kitablar nazil edib, peyğəmbərlər göndərib və insanlar bu qanunlar əsasında gedərsə, həqiqi səadətə çatar. Çünki qanunsuz yaşamaq heç bir dövlətə baxsa, qanunlara baxsa, hər bir dövlətinin özünün qanunu var və bu qanunlar çərçivəsində insan yaşayırsa, təhlükəsiz yaşayır və sağlam yaşayır. Hansı bir qanunu pozursansasa həm özvə zərər və eyni zamanda digərlərinə zərər vermiş olursan. Bu ilahi qanun da belədir. İlahi qanunları pozan zaman ilk öncə özünə zərər yetirirsən, sonra ətrafındakı ətraf mühitdə yaşayan insanlara ictimai zərər vermiş olursan. Bunu bənzətsək bir svetoforun yəni hələ bu deyə dövlət nizamına gəlsə baxsa, əgər svetoforda dayanmaq lazım olan yerdə biz keçiriksə, həm özümüzü təhlükəyə atırıq, həm digər sürücüləri təhlükəyə atmış oluruq. İlahi qanunlar da belədir. Əgər biz Allah qanunun bir qanununu pozuruqsa, özümüz hiss etmədən belə həm özümüzə zərər yetiririk, həm ətraf mühitdə yaşayan Ə, insanlara, digər ictimai ə, varlıqlara zərər yetirmiş olur və bunu insan məsuliyyətini daşıyır. Hazır e, ilahi qanunlardan uzaq qalan bəşəriyyət nə kimi zərər görə bilər? Ə, biz qeyd etdik ki, ilahi qanunlardan zərər görən insan, e, kənar qalan insan, ilk öncə Quran-ı Kərimdə Allah təala bizlərə xitab edir. Allah heç yəsas zülm etməz, lakin insan öz özünə zülm edir. Yəni insan ilahi qanundan kənara qalması ilə ilk öncə öz özünə zülmdür. Sonra isə ətrafdakı insan, digər insanlara zülm etmiş olur. Və ilahi qanunları insan icra etməsə, ilk öncə öz özünə zərər vurur, öz özünə ziyan vurmuş olur. Və ilahi qanunları tətbiq etmək insanın həyatını xoşbəxt edir. Bir ilahi qanunlar nə deməkdir? baqsa ilahi qanunları bir sadalasa insanın həyatda, dünyada xoşbəxt yaşamasını təmin edən qanunlardır. Yalan danışma, oğurluq etmə, böhtan atma, zina etmə hamısına baxsa gözəllikdən başqa bir şey burada görmürük. Yəni bunlar insan sağlam həyatı, yəni insan sağlam yaşaması üçün, sağlam müddətdə yaşaması üçün qoyulan zəruri qanunlardır. Yəni bu qanunlar ə, sanki ə, insanın dünya və axirətin təmin edən xoşbəxtlik qanunlarıdır. Bunların hər biri insan həyatında böyük rol oynayır. İnsan onları bu qanunlardan kənara çıxar zaman başda başına buraxılmış bir ə, varlıq kimi hesab edilir. Yəni ilahi qanundan kənar olmaq, yəni Allahın ə, biz bəzən deyirik ki, ibadat edirik. İbadət diri yəni Allahın ə, Allaha bəndəlik edirik. Allaha bəndəliyi ən birinci nümunəsi Ən birinci işi Allahın qoyduğu qanunlara riayət etmək. Yəni Allaha bəndəçilik edirik. İbadət edirəm mənasıdır ki, Allaha qulluq edirəm, Allahı bəndəçilik edirəm. Bəndəçiliyin də əsas e, göstəricisidir ki, Allahın qoyduğu qanunlara riayət etmək, onu tətbiq etmək və onu yaşamaqdır evəşdir. Əgər insan Allahın qanun, qoyduğu qanunlara elə yaşayarsa, təbii ki, dünya və axirat xoşbəxtliyinin əldədir. E, Hətta son olaraq e bütün ilahi qanunlarının icrasında peyğəmbər və imamların rolu necədir? Bir ilahi qanunları bizlərə çatdırmaq üçün Allah Taala seçdiyi şəxsləri göndərir. Seçdiyi şəxslər Allahın qanunlarını bizlərə çatdırır və insan həyatda müvəffəqiyyət qazanmaq üçün uğur qazanmaqsa onun nümunələri, nümönələri olmalıdır. Yəni hər bir insan özü üçün bir ideal axtarır. Hər bir insan uşaqlıqdan sonrakı gənclikdən tutmuş hər zaman insan özü üçün bir ideal, bir şəxs axtarır. Bunun axtarışında da hətta insan özü bilmədən də kiminsə təqlid edir. Yəni kiminsə yaşadığı tərzdə yaşamaq istəyir. Və bu səbəbdən Allah Taala məsum peyğəmbər və imamlar göndərib. Allahın kəlamını bizə çatdırsın. Satdırmazdan öz təkcə sözlə deyil, onları əməllə bizə göstərsin. Bunları bizə həm əməllə, həm sözlə çatdırmasa Allah təala peyğəmbərlər göndərdi. Peyğəmbərlərdən əlavə 12 imam göndərib və ondan əlavə o 12 imamın yolun gedən ə, alimlər təqvalı şəxslər təyin olunub. Görürük bunlar Allahın əmrlərini bizlərə çatdırmazdan öncə onları öz həyatlarında tətbiq edib və nümunəvi şəkildə göstərib ki, yəni bu ilahi qanunlar təkcə sözdə deyil, bunlar həyatda yaşamaq üçün qanunlardır. Peyğəmbərlər Allahın elçiləridir. Allahın əmrlərini bizə çatdıran görürük Allah təala bir əmrini bizə çatdırmaq üçün peyğəmbərlər göndərib. Peyğəmbərlər Allahla insan arasında olan bir rabitədir, bir vasitədir. Və, Peyğəmbərlə Allah arasında olan vasitə isə mələklərdir. Bu Cəbrail əleyhissalam Allahla peyğəmbər arasında vasitə. Peyğəmbərlər isə bəşərlə ə, Allah arasında olan bir vasitədir. Allahın sözünü çatdırmaq üçün və onu ilk öncə özü tətbiq edir və sonra isə bizlərə çatdırır. Onların sözü Allah tərəfindən seçildikləri üçün onların sözü və həyati bizim üçün bir ibrətdir, bir nümunədir. Görürsünüz? Ə, Əbu Ali Sina, ə, hər kəs onu tanıyır, çox məşhur bir ə, həm tibb elminin banilərindəndir. Onun tələbələrindən biri Bəhməniyar bir cür Əbu Ali Sina-ya deyir ki, "Sən bu cür elmin yüksək mərtəbəsinə çatmışsan. Ə, bu, qədər, ə, bu qədər kitablar oxumusan, bu qədər kitablar yazmısan, elmin zirvəsindəsən və hamı səni tanıyır və sevir. Nə üçün sən özünü peyğəmbər elana etmirsən?" Əgər sən özünü peyğəmbər elan etsən, insanlara desən ki, mən peyğəmbəram, hamı səni təsdiq edir və sevayacaq. Əvəli Hüseynə bu sualın cavabını da öz şagirdi Bəhmanyara cavab vermir. Bir müddətdən sonra qış fəslində səfərə çıxmalı olurlar. Səfərə çıxanda süz vaxtı Əvəli Hüseynə yuxudan ayrılır. Yuxudan ayrılandan sonra şagirdi Bəhmanyar yuxudan oyanır. Bir mərc üçün içməyə su gətir. Bu zaman Bəhmanyar isti yorğan altından qahlomaq üçün bəhanə axtarır. Deyir ki, ə, həm hava soyuqdur, eyni zamanda su içsən xəstələnərsən. O zaman minaralardan azan səsi gəlir. Əbül-Həsina deyir ki, artıq cavabın vaxtıdır. Deyir görsən ki, sən ə, mənə isti yorğan altından qalxıb su gətirmək üçün bəhanə axtardın. Amma vaxt məscidlər üzərindən minə azanlar səslənir. O azan verənlər İsti yorğanlarından hər gün qalxırlar, dəstəməz alırlar, qalxırlar minarənin üstündə Allahu Əkbər səsini deyirlər. Allahın göndərdiyi peyğam, Allahın dəvətin və onun göndərdiyi əmri icra edirlər. <coughs> gör, bax indi gör, peyğəmbərlə mənim haramda olan fərq nədir? həmin neçə illər mənnə təhsil almağıma baxmayaraq, mənim elimi təsdiq etməyə baxmayaraq, bir su gətirməyi belə bəhanə axtardın. Amma üstündən əsrlər keçməsinə baxmayaraq, insanlar, qalbi imanla dolan insanlar qış, yay fərq etmədən azan vaxtı yuxudan qalxıb, dəstəmə zalıb qalxıb minarələr üstündə Allah'a səsləyir, Allahın peyğəmbər haqq olduğunu səsləyir və bu Allahın peyğəmbərlərinin əmrini icra edirlər. Bax indi gör adi bəşərlə peyğəmbər arasındakı fərq budur. Görün ki, əsrlər keçməyərək, keçməsinə baxmayaraq peyğəmbərlərin və imamların sözləri, onların həyatı bizim üçün həm qanun, həm həyatımızda tətbiq etməyimiz üçün ən gözəl nümunədir, ən gözəl nümunədir. Və Allahın seçdiyi şəxslər məsumdur və o məsumların sözü də insanda təsir qoyur və o təsir də insanın həyatı üçün ən əhəmiyyətli amillərdəndir ki, onların tərcüə halını öyrənmək, onların əmrlərini icra etmək insanın dünya və axirət xoşbəxtliyidir. Az çox sağ olun. Maraqlı mövzuları bizə apardığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Sizə dəvət etdiyinizə görə təşəkkür edirəm. Allah razı olsun. Belə əziz izləyicilər, bir beləşdən sonra gəltdik. Biz bu gün ilahi qanunların bəşəriyyət həyatındakı əhəmiyyətli rolu haqqında müzakirə apardıq. Mürəbbəbələşimizə Sunğay Hüseynəmədçinin axındı. İlahiyatçı Hacı Culağa İsmailovu dəvət etmişdik. Sizləmən pəmir rəhmlidim. Növbəti həftədə görüşməyədələr. Allah mənda. Sağ olun.